Fəxri bəy, əslində siz necədir? Mən həmişə avtomobil ümumiyyətlə alanda mən həmişə xaricə müraciət edirdim. Əsasən Rus, Amerikan blogerlərinin belə danışıqlarına baxırdım ki, məsələn müəyyən bir maşın haqqında müəyyən bir fikirlərini bilirdilər, belə deyim də icmal edirdilər ümumiyyətlə. Amma çox təqdirə layiq bir şeydir ki, bu Azərbaycanda artıq bu mədəniyyət formalaşır və blogerlər bu maşınları icmal edə bilirlər. Bizim işimizi rahatlaşdırırlar. Əslində istehlakçıların işini rahatlaşdırırlar ki, maşın gedib alanda və ya hər hansı bir nəqliyyat vasitəsini götürəndə artıq sən bilirsən ki, bu parametrlərlə belə bir məhsul alırsan sən. Yəni, və vaxtını itirmirsən, belə deyim. Yəni zaten bizim işimiz odur. Mən videolarda da bunu qeyd edirəm ki, qardaş, mən bu videoda sizə avtomobil satmıram. Avtomobil göstərirəm. Yəni gedin bunu alın, zordur, möhtəşəmdir. Heç vaxt bizdə elə sözlər olmur. Sadəcə ki, bu günləri bu avtomobildir, gəlin bir yerdə baxaq görək nəyi var, nəyi yox. Və siz də düzgün vurğuladınız ki, son illərdə, son belə deyim 5-6 ildə daha aktiv biz bunu görürük. Son pandemiyadan sonra belə deyərdim ki, artıq mənim kimi başqa blogerlər də var ki, avtomobillər icmalı edirlər. Düzdür, məndən öncə də var idi. Natiq bəyə də buradan salamlayırıq. Yəni var idi. Dediyim odur ki, tək məndə söz bitmir, tək mənlə iş bitmir. Sadəcə biz, mən və mənim kimi insanlar bir növ avtomobil sevərlərə bu avtomobilləri daha yaxından göstərir. Çünki mənim çəkdiyim sadəcə Çin avtomobilləri deyil, Bugatti də biz çəkmişik. Yəni biz ölkəmizdə Nazar Holding tərəfindən Bugatti rəsmi olaraq bizdə var, avtosalon olaraq və 2 modelində biz incələməsini etmişik. Hətta sürmüsüz? Yox, sürməmişik. Çünki sıfır bir avtomobildir. Yəni biz onu sürsək gərək alıb sürək. Belə deyim, ona görə də hələ ki sürməmişik. Amma tez drive belə deyim. Yox, tez drive olmur. Tez drive olmur, yalan deməyim, amma yetərincə belə desəm aramızda qalsın deyə heç kim bilməsin. Qurdalamışıq ki, görək bagajında nəyi var, salonunda nəyi var, nə kimi hiss verir insanlara. Yəni sözüm ondadır ki, biz ancaq satış məqsədli və yaxud yeni avtomobil çəkmirik. Tapılmayan avtomobillər də çəkirik, 90-cı illərdən qalan avtomobillər də çəkirik və heç bir satış məqsədi ilə deyil. Sadəcə göstərir ki, baxın, belə bir avtomobillər bizim ölkəmizdə var. Bundan savayı xaricdə də bizim yetərincə videolarımız olur ki, bizim ölkədə olmayan avtomobillərdən də çəkirik, göstərir ki, baxın qardaş, belə bir naz-nemətlər də var. Yəni ola bilər kimsə həmin videolardan görər bu avtomobili, həvəsə gələr, alar. Mənə də xoş olar ki, bizim ölkədə rəngarəng, fərqli marka modellərdən avtomobillər çoxalır. Bir nüansı da qeyd edeyim ki, Çin avtomobillərə qaydası olsaq, mən ilk dövrlərdə Çin avtomobilləri çəkəndə bəzi şərhlər gəlir ki, qardaş, bu nədir, Çin avtomobili çəkirsən, pisdir, keyfiyyətsiz avtomobillərdir, sən bunu niyə çəkirsən? Və mən təbii ki, çox da bu rəylərə ciddiyə yanaşmırdım. Düzdür, ciddi bir rəy olanda cavablandırırdım. Kimsə sual gəlir ki, filan şey niyə belədir? Onu cavablandırırıq. Amma sırf belə deyim, pisləmək məqsədi ilə o adam heç o avtomobillə əyləşməyib, avtomobili idarə eləməyib, amma pisləyir. Daha sonra görürəm ki, son vaxtlarda həmin mənim 3 il, 4 il əvvəl çəkdiyim avtomobillərə yaxşı rəylər gəlməyə başlayır. Qardaş, biz aldıq, 5 ildir sürürük, 3 ildir sürürük, əladır, superdir, çox sağ ol. Sən demək yaxşıymış. Yəni bizdə var axı o öncədən belə deyim, qəbullanmamaq ki, yox bu pisdir, pisdir. Qardaş, bir yoxla, bax. Pisdir, yaxşıdır, sənin öz fikrindir. Öz fikrindir, yəni o mənada yanaşmıram ki, pis rəy yazmayın. Yox, hər kəs istədiyi rəy yaza bilər, yəni çərçivə daxilində təbii ki, amma yəni görürəm ki, insanların fikri yavaş-yavaş dəyişir. Öncədən bir ön fikir var idi ki, Çin avtomobilinə qarşı yox, pisdir, pis, nə olacaq, nə olacaq. Daha sonra aldıqca, istifadə etdikcə və yaxud da ki, dostunda, tanışında gördükcə görür ki, niyə də yox.